Evet. Herkesin dediği kimi biz mətbuat konferansını açıq elan edirik. Ama bir xahişim var, bütün Qabaqqarşıdan 20 yanvar gəlir və ya tərtə şəhidlər olsun, bütün şəhidlərimizin ruhuna əsasən bir dəqiqə sükutə yad edirik. Biz 18 yanvar hər kəsə aydındır mətbuat konferansındayız. Əsas məqsədimiz nədir? İndiyətən hər kəs bilir 22-ci il dekabrın 16-sında istintaq açılmışdı. Siyasi iradənin hesabına hər kəs bilir bunu. Baş prokurorluqda Kamran Əliyevin yəni başçılığı altında istintaqın sədri Qasım Məmmədovun. O istintaqda bizim əldə elədiyimiz nəticələr və yaxud da bugün gözləntilərimiz və ya da tələblərimiz, əsas məqsədimiz bura ona ötürü yığışmışıq. Deyim ki, istintaqda başlayana bugünkü günə kimi zərər çəkənlərin toplanması, zərər çəkən kimi tanınması, ifadələrin alınması, düzdür, onu xüsusi qeyd eləməliyik ki, istintaqın gedişatından, yəni alınan ifadələrin, o istintaqçıların heç birində bizim heç bir iradımız yoxdur. Çünki hələ bugünkü günə qədər bir il, bir aydır hələ bir ikinci ayına keçir. Bir nəfərdən olsun eşitməmişəm ki, istintaqdan sonra saxtakarlığa yol verilibdir. Yəni, nə ifadə veriblərsə, onun hamısını hələ sorğuya-sorğuya qeyddə keçirdik. Amma həmişə dediyimiz kimi, yerə də deyirəm, tam bu istintaq həllə tapmayınca. Yəni, konstitusiyanın qayda qanunu əsasən, istəyir zərə çəkmişlər olsun, bugün bu sizin bir cəlgədə görürsünüz. Bizim tərtər işində bir açıqlama vermədim, amma bu onu da deyim ki, yığışacağımız bu konferans nəyi əslində təbliğ edir. 2017-ci ildə sizə deyim, hər kəsə məlumdur, kimsə dövlət tərəfindən bəzən o qafilər tərtər iş adlanır. Amma mən hər kəsə məlumdur, bu tərtər işi deyil, bu tərtər faciəsidir, bu tərtər qəfiləndir. Yüzlərlə, minlərlə Azərbaycan vətəndaşı, Azərbaycan tərbiçiləri işgəncələrə məruz qoyulursa, heç bir əsasları olmadan, heç bir dəlil sübutlar olmadan, işgəncələrə olmazın işgəncəsi yer üzündə olmayan işgəncələrə, analoq olmayan işgəncələrə məruz qoyulursa, işgəncə altında öldürülürsə və yaxud da ki, təsəvvürləyin, burada bunu hər kəs bilir, baxdım ki, ola bilər ki, yeni gələn jurnalistlərimiz də olar, bizi dinləyəcələrimiz də olar, ona görə bir açıqlama verim ki, burada təsəvvür edirsinizmi ki, o istintaq adı altında istintaq nəyə görə açılmalıdır? Hansısa bir cinayət işi olmalıdır ki, orada istintaqda açılsın. Heç bir cinayət işi olmadan qurulmuş bir oyuna illə deyim, bəlkə də illərlə deyim, amma bizə məlum olan 3 ay ondan qabaq, 2017-ci ilin may ayından 3 ay ondan qabaq həmin işgəncə yerlərində bütün otaqlarda, harada su bocaqları yerləşdirirlər, toklar yerləşdiriblər, hətta heyvanı asırlar, mən onu deməyə bilmirəm, üzrünə qalsa, qarmaqlar olubdur ki, buradan əyaqlarından asacaqlar və yaxud da yerlər olubdur ki, su tökülmüşlər o suyla, harada toka verəcək, harada döyüləcək, döyülmələ, indi mən bunu tam bilmirəm, açıqlamasını verim, onu bilmirəm ki, hansı işgəncələr olub, artıq bütün dünya məlumdur. Yəni, heç istəmirəm onun bu saatı incəliklərinə gedim. Sadəcə onu sadə demək istəyirəm ki, 3 ay ondan qalq bu hazırlıq gedirdi. Bütün xalqa məlumdur bu, hər kəsə məlumdur. Həmin işgəncələr nəsə, biz bilirsiniz ki, 2022-ci ilin dekabr 7-sində böyük bir aksiyamız oldu. Yəni, o aksiya ona ibarət idi ki, prezidentə ərzə təqdim edirdik. O ərzələr nəticəsində, yəni 2017 dekabrın 7-sində bizim o aksiyadan ərzələrin verilməsindən sonra 2022-nin dekabrın 16-sında istintaq açıldı. Həmin istintaqda da bəyək dediyim kimi, nələr həllini tapıbdır, nələr həllini tapmayıbdır
bunun üçün bizim narazılığımız var, etirazımız var, tələblərimiz var, ona görə yığışmışıq. Baxın, bu istintaq yarananın birinci mərhələdə nə baş verdi? 16 nəfər, yəni həmin 2017-ci ildə işgəncə görmüş tərbiçilərimizin 16 nəfər 7 ay, 9 ay, 11 ay, 1 il, 1 il, 2 ay, nəsə, birinci vətən xaini 274 adam tutulmuşdular, sonradan o maddəni götürüb, İndi onlar hansı səbəbdən, bəzən bizə məlumat var ki, kimisindən 10 min yox, hələ ən azıdır, 15 min, 16 min, 20 min, eləsi var, 80 min pul verənlər var. Evini satıb, sizə deyim, küçədə qalanlar olubdur. İndi onu çıxıb deyən olub, deyən olmayıbdır, yəni bu hamıya məlumdur. Həmin 274 üstlərindən götürülüb və onlara vurduqları yaralar sağalsın deyə həmin müddət uzadıqlar, sonradan azad olunmuşdur. Yəni cinayət işi açılmışdır. Həmin cinayət işinə bu istintaq, yaradılmış bu istintaq, sizə deyim ki, həmin ləğv olmuşdur, bəyanat verici əsaslarla, yəni burada heç bir cinayət işi olmamışdır həmin 16 nəfərlə və yaxud da bizim 10 nəfər mülki şəxsimiz orada bəraət alıbdır. Həmin o mülki şəxslərdir ki, vətən xaini adı aparılmışdır. Ancaq heç bir narkotik civlərinə qoymuş, narkotiklə 2 il yatmışlar. Özdə olmazın, aqsaqqal, ayrı kişi gün gələ bilməyib xəstə olduğu üçün və yaxud da ki, onlarla həm onu tanıyırsınız Arif kişini, 63 yaşında Olmazın işgəncələrinə, Olmazın işgəncələrinə ağlasığınız işgəncə məzbur olun ki, siz erməniyə işləmişsiniz. Nəticədə də narkotiklə 2 il yatızdırıb çıxandan sonra həmin 10 nəfər mülki şəxsimiz, yəni onun timsalında dedim, Arif kişinin timsalında dedim bu sözləri, 10 nəfər də bəraət alıb o istintaqın yaranan sonra və yaxud 405 nəfərimiz və daha artıq hamıya məlumdur, çıxır, danışmayanlar var, zəng eləyənlər var, hal-hazırda qorxanlar var. Bunun da səbəbini hər kəs bilir ki, niyə qorxurlar? Bu cinayəti törədənlər, bu ağır cinayəti törədənlər tutulmadığı üçün ən böyük etirazımız bura yığılmağın səbəbi biri də odur. Xanlar Vəliyev tutulmayınca, Müdafiə Nazirliyinə bu iş törədənlər tutulmayınca, o insanlar araya nə deyə çıxar? Mənə şəxsən suala qoşdu, 5 ildir sən durmadan şikayətlərim var. Mənim 2 göğsüm qayın çəkiliş edən, mənim ərizələrim var, teleqramalarım var. Hər bir kəsə döymədiyim mən dövlət orqanları qalmayıbdır. Nəticədə ki, indi, yəni bu istintaqda nəticəni almışıq. İstintaqda da hələ 405 nəfər deyim mən hələ, yəni zərər çəkmiş kimi tanınmasına baxmayaraq qalıb, əlavələr də qalıb. Bunu tanıdılar. Dediyim ki, 16 nəfər 1, 10 nəfər də 1-də bəraət verici əsaslarla cinayət təqibinə xitam verilmişdir. Bunu hər kəs bilir. Qaldı ki, öldürülənlərimizdən, bunlar öldürülən, tək mən deyirəm, görürsünüz, çəkiliş edəsim, onun anaları buradadır. Hər bir kəs 3 nəfər qalmışdı bəraət almayan. Məsəl üçün, Ağazadə Elxan idi, anası buradadır. Bir evin bir oğluydu. 25 yaşda evlənməmiş, bir ailənin işığını söndürmüşdür. Mehman Hüseyinovun bacısı buradadır, anasına gələ bilməyib, nasazdır. Mehman Hüseyinov vətən xaini kimi, oğlum Quliyevçinə vətən xaini kimi bu 3 nəfərə. Öldürülənən sizə vətən xaini verilmişdi. Çünki bunlar Tərtər arasında, güya ki, Tərtərin qapalı kəndindən, o Seyislan deyən xarabayla, bunlar Seyislanı almışmış, bizimkilər qoşaşıb o mülkü şəxsinə, bir qrup hərbçi erməniyə veribdir. Özlərinin cinayətlərini öt bastır eləsin deyə bu oyunu qurmuşdurlar. Bizim tələb bu, orada indi 14 nəfər deyirik, 8 nəfər, 10 nəfər olsun, mən lan az deyəcəm, məhkəmədə olduq halımı deyəcəm, olsun 12 nəfər, onların hələ bugün bir nəfərin olsun, şəhidlik verilməyə. Ən ağırlı acını bu işgəncədə bizdən ağır zərbə deyən bu şəhid balalarımız orada işgəncə altında döyərək öldürür bizim balalarımız. Birinci kimi ürəyə səbirməliydi? Mən deyərim, hər o zərər çəkənlərdən də qabaq. İçəridə o tutulan, indi azad olub, onu da deyəcəm. Onlardan qabaq bizim balalarımızın şəhidliyi verilməliydi. Amma o da verilməli. Dedim, tamamlayıb fikrim yayılıb. 16 nəfər bir, 10 nəfər bir, 26 nəfər bəraət verici əsaslarda xitam verildi. Yəni, bunu heç bir günahı yoxdur, sübuta getirildi. 19 nəfərimiz 18 nəfər, Tərtər içində 18 nəfər. Bunlar 2 minə yaxın hərbisini işgəncə edib ki, güya ki, vətən xaini var, tapı çıxardacaqlar. Tapı çıxartdılar 7 nəfər bir, 11 nəfər bir. Vətən xaini kimi içəri qoymuşdular. Bildiyiniz kimi, dekabrın, 2023 dekabrın 7-sində, 6-sında. İli tamam bir gün olmamış, yəni istintaqın yaranmasına. Həmin uşaqlar bəraət verici əsaslarla təqdim edib, bəraət əsaslarla tam verildi və azadlığa çıxıldı. Həmin azadlığa çıxanlar da 2 nəfər buradadır. Əhmətli Müşfiq və Vəli balamız buradadır. Həmin o işlərə çıxan uşaqlardan. O 11 nəfər 1, 7 nəfər, 18 nəfər. Bir nəfər də Nasir Əliyevi, Emir Əliyev, yəni tərtəşinə aidiyyatı yox idi. Hamı bilir, elə uşaq hərbçilərimiz olur.
çalışsın, yalan çıkmasın. Təsəvvür edin ki, bu cinayətkarlar nə ağrır. 10 il bundan qabaq hərbidə olan uşaqları hərbi xidmətə. 10 ildən sonra çağırır, işgəncəlik vətəxanı boyuna qoyub, cinayət işləsin 274 mənim. Nasir Əliyevin, oğlu da Emir Əliyevin, 2000, yəni 7 ildən sonra çağırılıb, vətəxanı kimi içəri qoymuşdur. Bir nəfərimizdə, yəni tərtər şahidiyyatı olmasına baxmayaraq, orada cinayət işləsin 274 tutan verildi ki, heç bir cinayəti yoxdur bu uşağın, şəhərləmədi və s. Mən biraz özümə danışacağım. Əvvəlcə demişdim ki, bunu açıq şeylə bir fikrimi bildirəcəyim ki, bəri başdan tutub xalqından hər birinizdən deyirəm. Mən adicə bir anayam. Evdən türə çıxmayıb, 21 il bir xəstə uşağı qurduğu bir anayam. Mən səhvə yol verə bilərəm. Hansısa mədinlə danışa bilməyə bilərəm. Bəri başdan hər birinizdən deyirəm, bunu nəzərə alasınız, mənim səhvimi nə səhv kimi qəbul eləməyəsiniz. Çünki nə mən siyasətçi deyiləm, nə mən heç bir adi bir yerim, adi bir anayam. Övladının haqqının davasını döyən, övladın dəhşətcəsə öldürülmüş, mən bir anayam. 5 ildir durmadan hər bir zəmərimdir. Təzəxan müəllim buradadır, bilir. Heç kəs çəkilişi, heç kəs dinlərimizi bilməyəndə birinci çəkilişlərimizə bir nəfər yadımdan çıxır. Yox, yox, bağışlayın. Təzəxan müəllim. Teymurla. Teymur, 2 nəfər gəlmişdir. Yəni ki, bizim sizin hər birinizdə bir şəhidsiz, əvvəlcə mən danışmışam, bu ağrım fədəlməyə də xəstə düşür, mənim danışıqlarımı. Hal-hazırda həbsdə olan neçə nəfər var? Mən ona düz deyirsiniz, o qədər dərdimizdə çatdırma qarşıq parası ilə yaxşı olar lazım oldu suallarınızı verəsiniz. Bizim həbsdə olan həmin 19 nəfərimiz çıxdı, yəni tərtə işinə qədər 18 nəfər, bir nəfər də əlavə, sonradan gətirib cinayət çalışmaq üçün. Mən bunu bilirsiniz nəyə görə, bu o fikrimi bildirim. Kim sizə deyə bilərəm ki, 10-20 il bundan qabaq, 15-5 il olub, hərbi xidmətdə olan paralar bütün Azərbaycan xalqına aiddir bu. Hansı deyim, güvənlər ki, səhər onlar da gətirib vətəxana üstünə qoyub işgəncəlik çəkməyəcəklər. Kim deyə bilər ki, yasından salmana cavab versin, kim güvəndədir bu? 7 ildən sonra, 10 ildən sonra gətirib vətəxana kimi içəri qoyub. Baxın, burada siz dediniz, həmin o sonra Qazaq eyni vaxtda 2017-ci də həmin o tərtər işi adı altındadır, şərti adı bu. Bütün sərhəd boyu bu işgəncələr gedibdir. Və hətta 2016-cı qısa müddətdə aprel döyüşündən sonra hamıya məlumdur, prefirlər də bir Azər balam da burada da özü çıxış edəcək. Əvvəl oradan başlamışdı, Ağcabədidə. Həmin oturanlar haqqında, onlar da burada da iki, mən deyim, Qazaq şinələrədə. Orada da 4 nəfər şəhərliyib, eyni vaxtda, tərtərdə gedən işgəncə Qazaqda, Ağcabədidə, Beyləqanda, Şəmkirdə hər yerdə gedirdi. Eləsi var, Qıraq rayonlardan gedir, tərtərdə işgəncə edir. Elə arası, İrəmə əsası, Qazaqlardan əmrə vardır, burada danışacaq. Orada dedik, vətən faili kimi heç bir əsaslar olmadan, yəni tutulur. Ağır işgəncə, ölümünə işgəncə verirlər. O feyə bacım buradadır, yəni yerə verim, Azər ondaşı ama ben bilik ki, vermək söyləyirəm. Təsəvvür edirsiniz, o feyə bacım üzvət nəzir, xəstə bir nəzir, əzab heç bir anadır. Evini satdırıb, onu hərbi prokurorlu polis dəmişdi, oğlunu borçlayar. Mən sual verirəm burada, vətən faili hansısa milyon verəndə, vətən faili olmur mu? Ofeliya xanım evi satıra pul verirsin, onun için yerine satıra bir atan şiddet adını deyir mi? Atıbdı, o evi de satıra, çölde kalıbdı. Deyirler ki, pul gelse satırmadı, ona göre doğru ömrünü hepsi cezası. Tanışma yanlarınızı, Ayşe Hanım. Özün, ben şahs alalım, sabıkta da özün şeylesin, bu Ofeliya xanım. Beyləqan. Beyləqan da olur. Hadisen deyirse orada olur. Ama yaşadığı yer mi? Amcabədə. Amcabədə, siz öz yaşadığınız yer soruştunuz. Biz Sarmıqlayalım. Ha, deyirim ki, Sarmıqlayalım, yok hayır. Ama 2016 yılda, o kısa müddətli aprel görüşündə etdikləri cinayəti bildiyiniz kimi xüsusi təyinatlar dolara qədər qırılmışdır. Ört basır eləmək üçün həmin 2016-cı ildə aprel kısa müddətli aprel görüşündən sonra bu əməliyyatlar başlayıblar. Ağcabədidə noyabr ayında. 25-23 noyabrda bax həmin gördüyünüz kimi Ağcabəd işini törətdilər. Görüblər ki, mən yerə deyirəm, heç kəsə xətirə dəyməsin. Susuflar, heç kəs dillənməyib, tələb eləməyiblər. Niyə tələb eləməyiblər? Onları qınamaq. Çünki onlar elə bir ağır, bizim onlar psixologiyamızı bilir. Ki biz Azərbaycan xalqı heç nəyə keçməsək də, qeyrətimizə sığınıb duracaq ki, bizim qeyrətimizə dil uzadılmasın. Amma bu uşaqların, bu hərbisi ən seçilmiş oğlanların qeyrətdən dil uzandığı üçün bir iş açılmadı. Sənin qardaşın, sənin oğlun erməniyə gedib erməni, sənin oğlunu belə-belə eləyib deyinə, ona görə duruşdur ki, ayıq zaman bilməsin, oğluma ölsün, ömrü qalsın, amma bu işlər açılmasın, bunun qeyrətinə xələl gəlməsin. Qaldı ki, mən buradan öz fikrimi bildirim. Bizim tərtər işindən sonra, mən deyəcəm sizin buradan bugün tələbinizdə onu deyəcəm, yadıma salarsınız, yadıma çıxar. Baxın, siz istintaq davam edir. Bəli, istintaq davam edir. Və razısız istintaqın? Xeyr, istintaqın gedişatı heç vaxt razı olmamışdır. Ona görə ki, çox lənk gedir, ona görə nə
tanınmasından narazılığımız yoxdur. Amma istihdam rədd gedir. Bizi qani, heç kəs qani eləmir. Bir ildən sonra istihdam edir. Hər kəsin dünyanın gözü qarşısında buradan Qurban bəyə təşəkkürümü bilirəm, Ərəzli bəyə təşəkkürümü bildirəm və onun timsalında bütün bizim yanımızda haqqın yandırıq Azərbaycan xalqına təşəkkürümü bildirəm ki, o açıq istihdam qapar xalqın gözünün qarşısında. Hər şey haqq bilir indi özümüz. Qatillər ortaqda, cinayət törədən ortaq, adı ilə, sani ilə, vəzifəsi ilə, amma heç bir cinayətkar tutulubdur. Tutulmuş deyən mələdir, oldu, onun altında evvel tutulub. Amma onlar xırda. Ən çeyri əmrət, buna deyə bilərik, biz hamımız əmrət tabi. Elə deyil. Əmrət tabi olan da kategoriyalara ayrılır, müəyyən bir hissələrə ayrılır. Bizə lazımdır, təsəvvür edirsiniz, istintak başlayandan, məsəl Neymət Məhrəmov özü buradadır. Mənim oğlumu öldürənlər falan kəs, falan kəs, canlı şahiddir, gözü açıb gözünün qabağında döyüb öldürədir. Hələ mənim oğlumu öldürənlər tutulmuyor. Və yaxud da mənim oğlum vətən xanı adı qoyar Şəfaid İmranov, hərbi prokuror xanlar dəhiyyə 1-ci mavi genel maviş Şəfaid İmranov hələ heç bir məsələ əksəl olunmuyor. Əksinə, bunların hamısının vəzifəsi qaldı. Bu cinayəti törədənlərin bizim ən çoxlar narazı salınıdır ki, və yaxud da ki, deyil belə qanda olanları və yaxud da özləri danışacaq, maviş prokurorlarına işləyir ki, vəzifəsi qaldı. Qalan orada iştirak edənlərdən Şöhrət Qəhrəmanov var, Elşən Mürsəlov, bu işgəncədə iştirak edən müstəntiblər olubdur. Hümmət Məhməd olubdur. Heç Abdullah İbsariyin işgəncəsi kimi şəxsən mənim oğlum güya ki, müstəntib olubdur. Hamısının vəzifəsi qaldı. Meclisdə də vəzifəsi qaldı. Bu istintaqı nəyə inana bilərik? Bugünlər bizim bura yıkmaq üçün, şəhərdən çıxan balalarımız gəlib burada iştirak eləmək üçün, haqqını tələb eləmək üçün, haqqı deyəndə onların borcu idi ki, nə qədər bu zərər çəkənlər, biz valideynlər onların içərdən çıxmağını tələb eləmişdik. Bu zərər çəkənlər hamını hədələnmişdik, amma onlar bir adım geri durmamışdır. Neymət Məhrəmovun balası ilə hədələdilər ki, onu, amma o geri durmadı. Valim Abdullayev tutdular 15 gün ki, sən tələb eləyə bilməsən, o içərdəki qardaşların haqqını tələb eləmişdik. Bugün onlar gəlib, içərdən çıxan o 19 dəfə gəlib bizim haqlarımız tələb yanımızda durmalıydılar. Çox təəssüf ki, onları nə tər ki, bizi vaxta çağırıb 7 dekabrda gələndə və yaxud da 17-ci ildə bu işlər olanda ki, o öldürülənlərin hüquqi varisləri bizi parçaladılar. Onda yenə məni tərk qoydular. Bugün yenə onlar elə bilir ki, məni tərk qoyacaq. Amma şükürlər olsun, mən tərk görürəm və bütün Azərbaycan xalqı da mənim yanımda olur. Baxın, görün nə qədər zərər çəkənlər var yanımda, nə qədər mürəbbi tutan valideynlər var yanımda. Bunların hamısı, mən tərk qalmadım. Sadəcə 4 il bir yerdə çarpışdığımız İslamat tərəfindən tərk qaldım. Yenə tərk özüm istəyirəm və bütün Azərbaycan xalqı mənim. Haqqın yanımda, mənim yanımda. Zərər çəkənlərdə nə qədər qaldı? 6-ya yaxın. Nə qədər? Həbsdə hal-hazırda 12 nəfər və yaxud dedim, Ağcabəd işi ilə, Qazax işi ilə əlaqədar çoxdur. Amma hələ üzdə olub tanıdıqlarımız bunlardır. Ümumiyyətlə, bu iş hadisə Tərtər və ətraf rayonlara gedir də. Yəni, bütün sərəf bu. Bir də ki, bir də xanımca dəqiq deyil. Bütün Respublikanın hər bir yerdən var, fərdi yoxdur. Yəni, işgəncə ancaq sərəf boyu gedirdi. Bütün rayonlardan, kəhətlərdən kimi atılmaya aparılır, orada işgəncə olunurdu. Qarda xanım, 19 nəfər, 18 nəfər bir nəfərdə nasibəyində olur. 19 nəfər həbsdən çıxarılır. Bəs nə üçün bu günlər, bu mətbuat konfransında 19 nəfərdə 2 nəfər iştirak edir? Bəs qalan 17 nəfər mətbuat konfransına niyə qatılmıyor? Onların bəzilərinin icra hakimiyyəti çağırır. Yəni, dağıtıq mənbəyət nə görə deyir ki, 7 dekabr baş verir. 7 dekabr baş verdi. Çağırır ki, qadan zərblər olurdu. Onların dediyinə görə, ki, getməyin, o sizin dəhlüklarınız var, biz bərpə eləyəcəyik, qarışmayın. Yəni, müəyyən səbəblərə, məsələn, 7 dekabrdakı parçalama başlamışdı. Bunların istintaqın ən böyük narasımızın biri də oldu ki, xanım. Bunlar istintaqını uzatmaqla bircə fikirlədir. Hər dəfə bizim yanımızda olan insanlar bizdən qopartmaq. Sonra neçə nəfər qalacaq? Kim haqqını tələb edəcək? Bilirsinizmi təzədə nələrlə qarşılaşıram? Nə tələ olsun, Valide Əhmədovanı xalqın gözünə salmaq. Nənə salasın mən bilir, nənə şəriyyəsiz, nə tələ olsun şəriyyəsiz. Haqq qor qorxma. Mən bu yola çıxanda Allah deyib, haqq deyib çıxmışam. Mən bu yolda hər dəfə gedən oğlumu qərçilə deymişəm ki, ya sən haqqı dedin, sən öldürdülər, məni öldürəsi olsan, kət-kət olarası olsan belə, özün kimi şikayət öldürəsi olsan belə, haqqını almamış yana. Öldürsən də evi yox. Sən haqqı dedin, sən öldürdülər, mən dedim, mən öldürdülər. Amma haqqını almayınca dayanmayacaq. Bunu da hər kəsə buradan deyirəm, kimliyinə razı olmayacaq. Haqqımız bərpa olmayacaq, bizi heç nə dayanmayacaq. Ölüb, buyursunlar, öldürdülər. Biz hazır buyurlar. Siz deyirsiniz ki, 17 nəfər qalmasından, bunlardan təsirlər olmaq. Bəli, bəli, belə çıxdı ki, zəqlər olmuşdu, hansısa bir dost kimi aparırlar, saxlanır, danışırlar ki, sənin atana iş verəcəyik, anana iş verəcəyik, özünə iş verəcəyik, bütün hüquqlarını bərpa eləyəcəyik. Mənim şəxsən və Müşrik Əhmədli yanımdadır. Mənim yanımda zəng oldu, deyir ki, sabahları icra hakimiyyətə gəlmək, Bərdə rayonundan da özümə gedə danışar. Dedi ki, gördüm, deyir ki, elə hey,
Məcbur isə burada olmalısın. Bu cür o dediyiniz kimi niyə yoxdurlar burada? Ona görə yoxdurlar burada. Qaldı da mənim bir də bütün bu Azərbaycan Respublikasının prezidentidir. Heç kəs məni qıramasın. Hər kəs öz fikrini deyə bilər. Mən deyə bilməyəcəm. Cənab prezident mənim prezidentim. O mənim öz fikrimdir. Mən onda deyəcəm haqq hədəf yerini tapacaq. Biz bu dövlətin vətəndaşı olduğumuz bütün hüquqlarımız bərpa olacaq. Amma burada müraciətim var. Azərbaycan dövlətinin prezidenti. Məsələn, İlham Aslanoğlu nəsə belə görə tutuqdur? Hər kəsə agah, ana oğlu olmayan bir cinayətdir. Ona milli qəhrəman vermək əvəzinə, tətib eləmək əvəzinə, xalqa heykəli qoymaq əvəzinə, hansısa bir küçə adamını qoydular üzünə, bizi təhqir edən küçə qadını qoydular üzünə, tutdular, həbs elədilər, 6 ay bir təzədənlər, Babək Səmidi, nəysə, yəni şərlədilər, şərlə qoydular, biraz qısa deyim. Və yaxud da ki, Abid Qafarovun hamınız bilirsiniz, 4 köpə uşağı var. Mən bunu müraciət edirəm ki, nəzərə alın hər birimiz. Nətər olur ki, Kamran Əliyev deyir ki, kimsə cinayətkarı cinayət cəzası çəkməlidir. Mən də burada sual verirəm Kamran Əliyev. Nətər ola bilir bu sadalatları minlərlə hərbiçiləri ət maşından keçirdən qatilər niyə tutmursan ki, bir kəlmə sözünə Abid Qafarov tutmursunuz? Niyə? Nə demiş ki, səhv demişdi ki, Abid Qafarov, demişdim özünüz, nə qədər saldatlarınız, nə qədər hərbiçiləriniz, nə qədər qazilərimiz özünü yandırıb, hə? Niyə? Haradasınız? Haradadır bu dövlətin qanunları? Abid nə demiş ki? Demişdi, mütə olmuyor, özünüzü yandırmayın, haqqınızı tələb edin. Mən dəfələr iki dəfə istəmişəm gözümə qəst edin. Amma bilirsiniz o vaxt nə vaxt idi? Heç kəs yanımda yox idi. Yol bilmirdim, ay Allah, mən nə qarım? Nə tələbim balam haqqı? Görürdüm, işin tələb eləyimini və bu dədə dözə bilmirdim. İki dəfə çalışmışam tələb. Onlar da mənim kimi çıxılmaz vəziyyətə salacaq. Nə qədər bu dövlət bu vətəndaşlar bu çıxılmaz vəziyyətə salacaq? Və yaxud da Əliyev. Mən onun partiya, siyasi partiya olduğuna mənə aidiyyatım yoxdur. Tərtər işinə görə, bir mənalı şəkildə haqqı deyən insan oldu. Əvvəl Zeynalı han, əvvəl Zeynalı kimi oğul var idi. Əvvəl Zeynalı kimi insan olaraq insan var idi. Mən dəfələrlə qabında olmuşum. Niyə əvvəl Zeynalı həbsdədir? Hələ heç bizi qatıcə qoymur. Hə? Kamran Əliyev, deyərsən sən qarışma Balda xanım. Ona görə qarışıram ki, niyə tutmursan tərtər qatillərini? Sən bizi bir gün bura yığmışsan Kamran Əliyev. Sən bizi məcbur küçələrə tökdürürsən. Siz tökdürürsünüz. Bizim haqqımızı konstitusiyanı yoluna deyirəm. Hüquqlarımız hər bir vətəndaş, Azərbaycan vətəndaşı olaraq. Onu təmin edin, hansı gün siz təmin olunsun. Çölə çıxası olsa, deyərsiniz, niyə çıxdınız? Böyük nəri şəxsə bizi buraya yığmaqdan. O isə baş prokuror olaraq, sual verəm, Azərbaycan Respublikasının baş prokurorunun yüksək prokuroru var mı? Kim heç kimi kiriyatınız eləyək? Bizi düğünlər, bütün məsuliyyət baş prokurorun üzərindədir. Bizim buraya yığılmağımızın da, indi buradan çıxanı sonra gidip aksiyyə deyəcək, tələblərimiz eləyəcək, baş prokuror ya bizi qəbul eləsin, görək, niyə bu qatillər tutulmur? Niyə bizim günahsız balalarımız, Xocalıdakı buradan deyirəm hər bir kəsə, Xocalılar olduğu üçün o işkəncələr verilmədi, Azərbaycan vətəndaşı olduğu üçün olundu. Mənim balam, büyümərim var, artıq bu xalqın balasıdır. Azərbaycan olduğu, qeyrətli oğullar olduğu üçün işkəncə olundu. Sayıldı, seçildi, bircə-bircə, öldürüldü. Niyə siyahdan keçirildiniz, kimlər öldürülməlidir? Niyə baxdım, yer deyir, sən həll edilməmsən, sən ölənlər siyahsındaydın. Umudarım bir nəqə, kim iki yerdir ki, madem sən yaşayırsan, indi onu bəlkə də yadına düşürdü deyərdilər ki, yaxşı deyil, kim idi o dedi ki, siz, sən demişdilər. Başqa mən deyəcəm, sizə deyəm, o danışacaq, közü gəlsin də. Danışacaq, danışacaq, söz verəcəm. Və müşvid, Məhməd o müşvid. Ki, sən hələ ölməmsən, sənin adın öldürülənlərin siyahısındaydı. Həmin siyahısı harada idi? Hikmət Həsənovun son üstündə. Mənim oğlum niyə getirilməli idi? Yəni, mən demirəm ki, bizim sərhəddən, mən neçə yıldır bu söz deyirəm, Təzəxan bilir o vaxtda çəkiliş eləmişəm ki, bizim sərhəddən quş da uça bilməsin. Bizim yeri gələndə mənzillərə məlumatı olub olmayıbdır. Mənə görə deyirəm ki, cədə prezidenti bəlkə də burada günah niyə? Bizim sərhəddi elə ən müasir təmin kanalı təşkil olmuşdur. Mənim oğlum dedi, dəmirəsi 4 günə Yerevanda oturardı. Buyurun, hansı ərazidən sonra, hansı sərhəddən alıb çəkmək istəyirsiniz? Ki, oradan, yəni, heç bir quş-quşluğu nə dərək alıb? Bəli, təcrübə mən gördüyüm, mən öz bilgimi ərazidən. Bütün son vaxtlar, mən əgər tərtər zonasında gördüyümüz tərtər adam için həmin yerdən bir şoğul çıxası olsa belə nazirlikdə göstərilir. Hələ deyib, qabağa çıxıb onun barmaqlarını da sayı bilərlər ki, necədir. Və bu qədər hərbisində də verməli işlərdir ki, siz bilmədiniz. Və yaxud da sizə deyim, tərtər hərbi mərkəməsində bu açıqlama gəlsin deyirəm. Babək Səmidli dedi ki, biz iki saada Sibiyazdan tutduq ki, iki saada büdcə dəyəcək. Ön cəfər boya əsas hansı ərazidən söhbət gedir? Biz hal-hazırda mən onu dedim ki, çünki mən bilmədiyim yer deyə bilmirəm, onu siz deyərsiniz. Əsas mahiyyət danışdınız. Mən əsas mahiyyəti deyirəm və bir də olduğum yer, yəni oğlum
şarlardı. Dedi şar gözde şarı ama dedi seyredimde buş olsa bilmezdi. Müşovu keçende nazirlikte mülekeyle o nedir istiyor çekenlerdirse nefes alandı. O saat orada çekilir, çekil çekil götürülür nazirliğe. Neden o Zakir Esenov dedi ki, ben burada oturup şey, bütün serhatlere nezaret edeyim. Sadakan yemeğine de Paşinyan meşhur ondan bilir. Ve neden o bir her kişiden bir kişiden de işkenceden keçiden misal bilmezdi ki bu uşaklar vatan hainat üstüne koydu. Niye bunlar Azerbaycan gayreti olanın bu saatte barca diyor ki vatan hainat diyor. Azerbaycan halkının oğlanı sen elleri gibi bunu işlemişsin. Niye bu lekeni yaptınlar? Sebep nedir? Benim deyim ki, bilmiyorum, bir vaktimizi çok aldım, yoksa valla tanışası olsam bu tarafı böyle. Tanışın, bazı şeyleri tanışın. Müraziyet ediyoruz, yarım çıkardım. Ne kadar insan zarar çekmiş gibi tanımda? İster herkese, ister böyle. 405 nefer zarar çeken kimi bu tanındı ama yüzlerin binlerden. Bu sualımızı verelim, kimin emarabanı sualı verelim. Müraziyet ediyoruz, yarım çıkardım. Mən müraciətimi bəyat edim, kamerayla yenə dalaşdım, yenə dalaşdım. Sözümü deyirəm ki, bugün siziz, bizi, prezidentə burada həm istintanın baş rəhbəri, rəisi Kamran Əliyev. Kamran Əliyevdən biz nə istəyirik? Bax, burada olan heç bir kəs bir vəzifə arzusunda deyil. Burada olan heç bir kəs konstitusiyadan qırağa bir planı tələb eləmir. O şəhid anaların nələr çəkdiyini xəbər var mı bu Azərbaycan xalqı? Və yaxud da sən mənim prezidentimi dediyin, və yaxud da mənim baş prokurorumu dediyin. Nəyə görə bu istintaqda o uşaqlar çıxmamış və yaxud da bu şəhid valideynin rəyini tutaqlardılar. Bəlkə bir çağırırlar ki, ana sən nə istəyirsən 5 yıldır bu küçələrdəsən, çığırırsan oğlumun haqqını tələb edirsən. Nə istəyirsən, ana sana neyini edirlər? Kim çağırdı məni? Kimin xəncərinin qarşı düşəcək ki, prezidentin oğlanlar qarşı? Kimin xəncərinin qarşı düşəcək, hə? Bizim balalarımız Azərbaycan xalqı, bu hərbiçi demək, özü ön cəhədə demək. Bütün dövləti, o hər kəsi qoruyan uşaqlar olur. Dövlətin qoruyucuları da olur. Dövlətin olmazsan, niyə ləkə vururlar? Niyə bu uşaqlar, mən deyim bir misal çəkəcəm, 12 sentyabrda yenə də bizim xeyri şəhidlərimiz oldu. Həmin vaxtı Baqıb Abdullayev getdi, dedi ki, sizə haradasan, ki, falan yerdə səhərdə. Bir dənə dedi, mən dedim, mən söz çıxmıyım, balda falan. İndi yenə üzr istəyəm, mən onun getdiyim üçün adını çəkdim, amma deyəcəm dediklərini. Söyledim ki, niyə mən getməliyəm, orada mən döyüşməliyəm, mən bilirəm döyüşməyi. Niyə o köpə balaları qırdırırsınız? Niyə qırdırırsınız? Amma Baqıb aparmadılar. Döyüşə, Ruslan Fərzəliyev deyirdi ki, danışırdı ki, mən bildiyim o cihazı, mən adını səhsələrəm, ona görə deyirəm. İndən sonra 100 dənə, 1000 dənə yığaz olsam, onun bildiyini siz bilmirsiniz. Niyə çıxartdınız, işkəncələdiniz, qırağa atdınız? Mən buradan birinci sözü deyim şəhid analarına. İstəyir, belə oturduqa, istəyirsən orada danışarlar, istəyirsən onlar nə tərkisi, nə tər rahatdır. Bilirsiniz, burada Kazımov Süleyman anası babası buradadır. Emir Zərin Elçinin anası buradadır, Ağazadə İlxanın anası buradadır, Meyhan Hüseyin babası buradadır, Binnətov Səfarətin Mülkova yoldaşı buradadır, Nizami, Təmkin Nizami olur, atası Nizami buradadır. Mən kimsə yadına çıxartdımsa, kim danışmaq istəyir, ən birinci bizim şəhid analarına, atasına sözü verək, kim sözünü deyirsə, otursun yanınızda danışsın sonra geçsin. Əgər mümkün olsa çəkilişlər normal geçsin. Mümkün olsa. Xadır xanım gəlsin. Xadır xanım gəlsin. Yayınlayıram. 11 ay bu. 10 müsibətlə öldürür həyat yoldaşı. 11 ay duranda qəbsatın qıraqda bastırılır. Başın olmasından var ya da hamı yolu məlum. Sadəcə hər kəs bir fikir verirsin. Tələbdir. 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 Dediğim için bir defa sahabedin hayat yolunda hem hükü varisi Tavre Takvirdi. Tavre, sen bu sözü kirem gün buraya ne gelmişsin? Talebin nedir? Ben de talebim odur ki, yani tüm hamımız bilir ki, tertel işi hamımıza məlumdur. Demek talebim odur ki, vardı xalan sözünə güvvət. Yani demirəm, heç kəsə pis başa düşməsin. Bugün o türmədən çıxan qardaşlar hamısı bizim yanımızda olmalıdır. İki valideynlərinlə birlikdə mən də tələb edirəm. Belə bizlərə çəkmiş kimi hamımız haqq olaraq birbirimizin yanında olmalıdır. Amma təəssüf ki, onlar bizim yanımızda deyil. Tələbim odur ki, o içərdən çıxmayanlar çıxmamış mənim şəhidliyim. 12 nəfərin şəhidliyim.
təsdiq verilməli idi. Ona görə ki, yəni heç kəs başa düşməsin. Bu gün hamı ailəsinin uşağının yanındadır. Amma mənim balamın gözü yoldadır. Tələbim oldu ki, nəyə görə mənim şəhidim verilməlidir? Nəyə görə mən 6 il yollarda qalmalıydım? Kimə deməlidir sözüm? Mən də Azərbaycan xalqında yaşayıram. Başqa ölkədə yaşamıram ki, hər şey sübut ortada olurlar, haq ortada olurlar. Nəyə görə mən əziyyət çəkib bir parça kağızdan ötəri balamı susudurmaq? Sakitləşdirməməlidir. Nəyə görə? Balam universitetdə oxuyur. Nəyə görə şəhid uşağı kimi orada tanımamalıdır? Niyə tanımamalıdır? Mənim balama deyirlər, sənin atan harada ölübdür? Nədir? Deyir, hərbçidir. Amma niyə? Deyə bilmir, deyirəm, amma deyə bilmirəm ki, tərtər işində mənim atama vətən xan dedilər, sonra bəraət verdilər ki, atan səhv düşür. Belə şəhidi öldürürlərmi? Belə hərbçini öldürürlərmi? Tələbim nədir? Üzümü tutur prezidentimə, xanına. Tələb edirəm bir prezident kimi. Nəyə görə mənim ailəm hərbçi olula? Yəni, mənim ailəm yolda maşın vurub öldürmürdü. Hərbçi olula, torpağı qoruyan bir oğlan olula, niyə şəhidi verilməməlidir? Nəyə görə? Niyə mənim balam şəhid uşağı kimi tanınmamalıdır? Vətən xanım uşağı kimi tanınırdı, niyə? Yəni, bilmə deməliyik ki, biz kim bilir ki, çox adam bilmir ki, mənə bəraət veriblər. Niyə bilməməlidir ki, qonşu ilə düzdə gəlsin, deyir ki, erməni işləmişdi ki, öldürdülər də. Amma bütün hamı bilməlidir ki, mənim yoldaşım şəhid olur. Niyə? O işgəncə ilə, o zülümlə öz maykama döyülmə kağızı veribdir. Öz maykasını çıxardıb, qolunu, əlini bağlayıb, döyüb, öldürübdür hərbiçini. Kimə deyim ki, buna bəraət veriblər? Nəyə görə şəhidi verilməlidir? Mənim yaramış da suyu nə ilə səpir? Nə ilə səpir? Bu sonra bir kağız, bir belə parça kağızı bizə çox görürmü? Mənim balama çox görürmü? Elə bizim vizya prezidentimiz də xanımdır, anadır. Üç uşaq da onundur. Bizi üzümü tutub elə ona deyirəm ki, bir ana olaraq bizi başa düşməlisən. Nəyə görə mənim iki qız balam başa aşağı gəzməlidir? Niyə? Niyə şəhid uşaq üçün tanımamalıdır? Dərədə minyə düşənləri şəhid aləsi verirlər. Hərbiçini döyüb öldürüb ona şəhidə adı statusu verməlidir. Niyə? Nəyə görə verməməlidir? Niyə mənim yoldaşımı qəbirstandan kənara bastırıb, sonra gətirib, atasının yanına bastırıb, deyir, səhv düşübdü, ay cəmirli cəmatı, səxavət səhv düşübdü, vətən xani dönmüş, erməni işləmirdi, səhvən olur, nəyə görə olmalıdır bu, Azərbaycan xalqına yaraşandı mı bu? Bu hərbiçiyə yaraşandı mı? Səfərbərlik eləyir, hərbiçi yığır, oğlanları, cavan-cavan, ağzına süd iyi gəlmiş uşaqları əskər aparır ki, bu zülümlə öldürməyə, əlini qolunu bağlı öldürməyə. Mənim qanim bir üzünü açanda baxdım ki, alnında göxət var, skoşuz idi. Hərbiçini skoşla bağlayıb öldürmək üçündür. 3 metr yarımlığında hundayla qazda bastırmaq üçündür hərbiçi. Yoxsa vətəni qorumaq üçündür. Qəbirstanlıqdan kənara erməni torpağına bastırmışdı mənim yoldaşım. Da az qalmışdı ki, ermənin torpağına çatı ki, vətən xanində, babi səmirdi ki, şərəfsizdir, bunları bastırmıram. Nəyə görə? Niyə tələb eləmirəm ki, mənim haqqımdır, mən sol istəmirəm, pul istəmirəm, var istəmirəm, aləmin haqqını istəyirəm, şəhidliyimi istəyirəm, mənim balanın başı dikiliyimi istəyirəm, mən nə istəyirəm ki ondan? Heç kim bizi biz başa düşməsin, heç kim bizi, nə bilim, qınamasın ki, ay orada aksiya keçirdirlər, ay burada yırışıb bunu deyirlər, biz haqqımızı tələb edirik. Mənim 34 yaşında ailəmi öldürübdü, o işgəncə ilə, əli qolu bağlı, niyə tələb eləməməliyəm? Nəyə görə tələb eləməliyəm ki? Kimisə uşağına, ailəsinə belə öldürsədirlər, babasını yetim qoysadırlar, o tələb eləməzdimi ki, bizi qınayırlar? Kamran Əliyev hər dəfə bizi avladır, hər dəfə bizi avladır. Elə bir Kamran Əliyevin qızına başına mənim başıma gələn gəlibdir. Onu tələb eləməzmi? Onu haqqını istəməzmi ki, mənim babam da elə, bu mənim də bir qızımın haqqı verilsin? İstəməzmi? Niyə bizi avladırlar? Nəyə görə avladır? Altı ilə bizi avladırlar. Nəyə görə? Altı il qışqırdıq, türmədəkiləri çıxartdılar. İndi altı ilə qışqıraq, bizə şəhidlik versinlər. Niyə, nəyə görə mən altı il gözləməliyəm? Kimisə ailəsi ölür, uşağını yığır, başına dolanır. Da altı il yollarda qalıb belə zülüm, zillətlə, saat 3-dən, 5-dən biz yollarda. Lazımdır o bizə. Bu, Azərbaycan qadınına, anasına, xalqına yaraşan bir şeydirmiş ki, hərbiçini belə öldürək, yollarda qalmışıq 6 ildir. Ailəm uşağın ölə, yığışarsan, barış uşağını saxlayarsan. Biz 6 ildir nəyin davasını görürük? Niyə hikmət tutulmamalıdır? Nəyə görə hikmət mənim ailəmi öldürür? Bu günlərin hikmət ən yüksək vəzifədədir. Nəyə görə olmalıdır ki o?
oturanlar. Tələbi olsun. Bu qədər. Sağ olun. Növbəti Mirzəli İlyəçinin anası çoxdan da çox xəstə idi, qısalar tutulmuşdu. O hərəkət edə bilmirdi. Bu günləri yazıq canın içində tutub, orada bir təhər gətirdilər ki, mən də balama haqqını qabulum. Mirzəli İlyəçinin anası buradadır. Onu o zaman öldürdülər ki, Mirzəli İlyəçinin. İnsan olduğu için bilinir ki, bu insanın ağzını var yoksa yok. Təbii yaltaz alın. Sən onu ki taksit edin ki, mən 25 taksit almışam. Tanıtır, indi özü danışacak, oturacak. Göstermeyiblər də, cəmarda da qorxudurlar ki, vətən xainidir. Mənim evladım vətən xainidirsə, hökumətimiz, dövlətimiz bilmirdi ki, danışınlar, sən bir anasan, nə istəsən danışa bilərsən, sözünü denən xalq sən hələ deyə bilirsənsə, bura çıxa bilmirsənsə, böyük insansan, sözünü deyək. Dörd bacının bircə qardaşı, yoldaşı da yoxdur. Kazımov Süleyman'ın anası buradadır. Evvelden mekeme döndü, her şey bir yerde olmuş oğulların. Ufakçısı, ilk ufakçısı anası da buradan ufakçısı var, ufakçısı danıştı. Ufakçısı danıştı, her şey bir yerde olmuş. Ufakçısı danıştı, her şey yanımızda olur, bunlar mekemelerde olur, imkan dahilinde aksiyonlarımızda da olur. Öldürenler sonra bana beraat verilmiş.
sizin oğlunuzu öldürsələr, gətir belə desələr ki, gəlin. Dözə bilər mi? Neçə illərdir biz. Nə yediyimiz var, nə oturduğumuz var, nə durduğumuz var. Nə istəyir ki? Çay istəmirik, çörə istəmirik, keçin istəmirik. Ona çörəyimiz yiyərik, olmaz yemərik. Ne şükür edər? Nə istəyir ki? Ölürsəm, buna bəraətim verdi. Şəhidliyim verdi. Sabah uşaqlar, ne eləyim? O bəraətasın uşaqları yaxasından gəzdirək. Özümüzü yaxasından asar gəzdirək. Uçağızı. Şəhidliyim verdi. Sabah 2 dənə körpəsi var bax. Biz bunları düşünmüşsünüz. Biz de insan döyürük, biz de insanı baxırıq. Niye bilirsiniz? Başka sizden ne tələb, hiç ne eləmir, tələb eləmir. Deli verin bana şəhidliyin adı. Şəhidliklərin. Tutun da. Zərək çəkənlər tutun. Biz görürük, gəzir, hamısı gəzir. Bunu hansına dözər ki, onun oğlunun qatilləri gəzir. İşgəncə ilə zülümlə. Zülümlə. Çox zülümlə verirlər. O qoyda idmançı uşağı ki, onu nə bilim necə öldürürlər, mənə çatmır. O necə bu işgəncələrlə o formada öldürürlər onu. Nə qədər zülüm verir ki, idmançı bədəni daş gibi uşağıdır. O necə öldürürlər, mənə hələ çatmır. Ekspert də yazılıb, ağ ciyər patlayıb, qara ciyər patlayıb, böyrəklər patlayıb, mədə patlayıb, mədə altı vəzi patlayıb. Bunu hansana dözər onu oxuyanda, onu görəndə hansana dözər ona. Süleyman Kazım. Kapitan. Kurbanova Melek. Kurbanova Leyla. Buna hiç bana dözmez. Biraz hiç olmasa verin bu şehitliği. Biz de rahatlanalım. Biz de sakinleşelim. Başka ne istiyoruz sizden? Hiç ne istemiyoruz. Uşağımın yüzünü. Mən 13 yaşından sənə vermişəm, sənə baxsın. O qədər həvəsi vardı, Allah hadd olsun. Atı var, bir yol pulusu yox idi, atı satdı, gəldin axtımanız ki. O qədər vayəli həvəsi var idi. Hətta evdə zarafat edəyən dedi, evim demək, bütün tayfənin kişisi mənəm, kişi sənətindəyəm mi mən? Ət gözəl işi mənim məndədir. Bu da qoydular onu qiymətdir. Sen gelirler bu. Torpağızda yat otur. Bu da hükümetimizin koyduğu. Bu da nazirlerimizin koyduğu gibi. Otur. Allah bunların
ağırın aparacaq, axırda da özlərini aparacaq. Mən yaxşı bilirəm, qiyamət günü var, hesab günü var. Bütün Allahın ərşi var Quranda, o məmurlar çıxdı. Çünki düzgün işin bu dünyada aparmayıb, orada yanacaq. Elə bir, hətta elə bir söz var ki, deyir ki, yer göy ot tutub yanacaq, beynlərin tasası atacaq başdan, həmin məmurların. Və irinli suzluqdan irinli su içəcəklər. Bu, bir gün vəsb olmayacaq. Bir saniyədə, bak, tərtər işində cinayət ediblər, bir saniyəsində 70 il işgəncə çəkəcəklər. Üçünüz, buradan müraciətim var onların doğmalarına. Allah deyir ki, imtina eləsinlər bu yerdə, öz doğmalarından. Əgər imtina etməsələr, onlar da bu işgəncəni çəkəcəklər orada. Bu nə üçün deyirəm? Nə qədər bu dünyada ömrünüz var, çalışın imtina edin. Öz aklına olan nəyindənmə, çünki heç kimi, heç kimi qəlbində qoymayacaqlar. İndi bu axıram belə də müdafiə, cinayətkar da göz qabağında hər şeyə bəlli. Cəmaata müraciətim var. Bütün din əhlinə, məmurlara, cəmaata hamısına müraciətim var. Buradan bu iki gün ona görə çıxmışam. Üçün, mən üçün bu şərəfdir. Mənim qardaşım yaxşı bilirəm, görürəm şəhiddir. Ancaq bu cəmaat haqqı yanında deyilsə, vay onların halına. O dediyim qiyamət işgəncələrin illərlə çəkəcəklər. Bunu da demək istəyirəm, bu bacımdır. Anam diyor, biz 6 ildir nə müsibət çəkirik, Allah bilir. Anamdan gizlədir bu şeyi. Bizim nəsil Peyğəmbərə qədər hamısı hicablı, hamısı nə siyasətinə məşğul olmuşuq, nə bir şey. Toylarımız aşıqsız, ibadət əhli, el bizi sevir, tanıyanlar bizdən ötürü can verməyə hazırdır. Necə ki, o hadisə başımıza gələndə minlərlə adam gəldi, ölməyə hazır olur. Onlar sevdiyindən, bilirlər biz kimi, biz əhl-i beytdən. O, danışırlar indi hər yerdə. Buyurun, bu haqqı dedim ki, qiyamətdə Allah soru sual edəndə, bax, mənim dilimdən deyəcək, deyəcək ki, qardaşı çıxdı, naləsin elədi. 6 ildir gecə gündüz yatdığımız yoxdur. O bir şey də gəlib yatmaq üçün deyil. Rayana gedər, o gündür hamı çörən qalacaq üçünlər. Bir dəfə gecə saat yata bilmir, də yatmaq mümkündür. Bir saat, iki saat, özü gündüz vaxşı bir dəqiqə yaxşı gecəni səhərə kimi yatmaq yoxdur. Bir də namaz qılıb gündüzü keçirlər. Bir dəfə gecə saat üçdür, oturduq. Bir də gördüm, getdim, uzandıq yerdən, güva yatacaqlar. Gördüm, yavaş-yavaş anam çıxdı. Getdi, oturdu həyətdə, korka var onun üstündə. Yavaş-yavaş durdum, mən getdim. Sonra oğri qardaşlarım gəldi, bazılarım gəldi. Dedim, ana, dünyanın işinə baxın. Gəlinlər yatır, ancaq bizə bax, gör nə haldır, can-canlandır. Andola Allaha Peyğəmbərə görə sevmişəm qardaşlarımı. Hamısı da Peyğəmbərə layiq övlad olublar. Cəmiyyət üçün də xeyir verən, el də bilir, hamı da bilir bizi tanıyanlar. Məhətələm, haqdan danışırlar, tərtərin şəhidlərinə şəhid demirlər. Din işlərinə məşğul olanlar, qatillərinə lənət oxumurlar. Qiyamətdə nə cavab verəcəksiniz? Peyğəmbərin qarşısına çıxacaqsınız. Mən yaxşı bilirəm bu dünyanın dəyəri bir keçinin uğurundan axan sudan da dəyərsizdir. Ancaq insanlıq hər şeydən ucadır. Belə şeyləri çox danışmaq olar. Şəhidlik verilməlidir, tamının haqqıdır. Mən yaxşı bilirəm ki, bir yerdə deyim, siz oxuyursunuz din barəsində, biz o şeyləri görürük. Mənim şəhidimin, şəhidim Allah verir yəni. Vay, o günkü günlərə dediyim kimi, bax o tərtərdə bir adım atır, bir ağac vırır, bir saniyə. Bir saniyəni 70 bin, andola Allahın birliyinə, o
yer göy yanacaq. O bir saniyəni 70 il çəkəcək. Və yenə də deyirəm, onları müdafiə edən qohumlar olsun, məmurlar olsun, onlar da hamısı bunu çəkəcəklər. İndi özü fikirləşin, buradan deyənə nə qədər yaşayacaq, neçə illərlə əzab çəkəcəklər. Bilim ki, mənim əqidəm budur, mən rahatam, fəxr edirəm. Qardaşlarıma, hətta bu yolda ilərləyən qardaşımın birini də bunlar öldürdü. Xəstəxanada bunu da deyə bilirəm. Özləri bilər. Allah var, hesab edir. Sağ olun, hamısı haqqın yanındasınız. İndi adamlar var, gəlmir, birləşmir. Buyursunlar, qiyamət üçün hamısı haqqın. Bu dünya bir 60 il ömür yaşıyor. Ya bunu yarısı yatmaqla keçir, Həzrət Əlim dediyi ki. Yarısı uşaqlığından, yarısı xəstəliklə. 10 il siz düşürük, həsədlə, nə üçün düşürsünüz bu mal-mövlət, vəzifə dairəcədir. Mən baxıram ki, müəyyən vaxtı burada, dedi ki, yol olmaqdan ötürür, ağzı bunlar minlə baş kəsələr. Haqq olun, haqqla olun, dedir. Nə qədər namaz qılırsınız, qılın, olsun, şübür də namaz qılan, limon suyun başını qalqan kəsin. Seçin. Əhl-i Beytdən Qurandan ayrı düşmür. Tələbimizi, müraciətimi dedim, xalq, millət, cəmaat haqqın yanında olsun, qulların yanında olsun. Andırı Allah'a əzab çəkəcəklər qiyamətdə. Özlərimdən. Valdi xan, demək olar ki, şəhid ailələrdir, elə şəhid ailələrdir. Hamısının tələbi indi şəhidliyi verilməsi və günahkarların cəzalandırılması. İndi xayiş edirik ki, bəraət alanlardan da söz verilsin. Bir rəcəm söz ama çəkirsinizsə, gəl, Azadir xan orada bura xəstədir, Allah hamda uzunma gəlmiş qıbdı. Yəni o, xəstədir, sağ olun. Sağ olun, minnətdir. Azadir xan anası da gəl burdan bura. Amma elə oxumuş oğlana tay bərabər oğlan oldu. Tələbim odur.
tələbim odur ki, mənim oğlum şəhidliyi versin və qatillər öz cəzalarını alsınlar. Bu qədər. İstədiyimiz odur. Ayrı heç nə istəmir. Sıradınızı bir də deyəcəm, bət olmaq. Adım deyəm, sordum. Ağayınız varmış. Azadəyə qarnanası, ağayına qarnanası. Thank you.
Hüseyin Mehman bazısı. Mən də tələbim oldu ki, mən qardaşım şəhidi istəyəm. Mən kağızı qəbul eləmirəm. Düzdür. Verirlər, bələdini verirlər, mən onunla razılaşmıram. Mən bir dənə qardaşımı şəhidi istəyirəm. İki dənə oğul var. Mərkəbə gedir, yekə edirəm. Hərbiyə gediriksə, bu hərbiyə nəfər çıxacaq. Nəfər çıxacaq, onun kimin üzrədir? Mərkəbə getmir bir dəqiqə o uşaqlar. Mən qardaşımı şəhidi istəyirəm, mənim budur. Çox Hüseyin Ovacımları. Hüseyin Ovacımların bazısıdır. Vəşidəsən təhkət hadisəsində öldürülənləri indiyə kimi görürsəniz, anası, bazısı, atası, bizim səhərlər. Çox sağ olun. İndi özüm, mən müştəlik olaraq kim istəyirsə, kim danışmaq istəyirsə zərər çəkənlərdən, mən birinci söz istəyirəm deyim ki, Əhməd Rezqə, vəli hər kisi bir gəlsin, vəlilər əgər gəlirlərsə, özlərini təşkilatçılığı ilə həyata keçirildi. Hal-hazırda mənim əlimdə duran bu sənəd mənim
bərabərliyi əsaslarla tam verilməsi düşür. Burada yəni bilsin ki, mən kiminsə nəyəsə görə, aksiyalara görə mənə bəraət verilmir. Də mənə bəraət mənim günahsız olduğuma görə bəraət verilir. Ha, bu necədəki 19 nəfər şəxsə. Düzdür, mən çox istəyirəm ki, onlar da mənlə bərabər bu yerdə öz sözünü demir. Yəqin ki, çalışacaqlar. Onlar yəqin psixoloji şeylər, problemləri var ki, bu da zərərsəymiş kimi bilinməyəndir. Bu da baş prokurorun vəcatıdır. Yəni, bunu gətirməkdə məqsədim olur ki, yəni, bəzi insanlar var, Tofiq Şahmuradov kimilər, bəzi mənim qısa müraciətim odur ki, yəni mən də ağır işgəncələr görmüşəm, itirdiklərimi itirmişəm, yəni mən dəfələrlə bu mətbuata bu haqda məlumatlar vermişəm. Necə mən həbsxanada sakit durmadığım kimi, yəni burada da haqqın səsini deyəcəm, haqqın yanında olacağam. Mən dövlətimi də, dövlətçiliyimi də, ölkənin rəhbərliyini də, yəni istəyənlərdən biri, necə mən o qurban mənim Azərfredomda dediyim kimi, yəni sən bu xalqın yanında ol, bizlərin yanında ol, cənab prezident. Biz sizdən ötürü, lazım gələrsə o qüvvələrə qarşı başımızı tankların altına qoymağa, canımızı belə verməyə hazırıq. Necə ki, siz haqqın yanında olun, bu da görən zərərsəymiş oğlanlar da, necə ki, onlar hamısı peşəkən hərbi qulluqçulardır, döyüşçülərdir, onlar da mənim yanımda, sizin yanınızda olacaqlar. Siz haqqın yanında olun ki, bizlər də sizin yanında olun. Siz haqqın yanında olmasa bizim haqqı olan ümidimiz kəsiləcək. Mən buradan təşəkkürümü bildirirəm, yenə də Qurban müəllimə, Ərasun müəllimə. Mən buradan birinci tələbim odur ki, bizim azadlığımıza çıxmaqda səbəbi olan şəxslər var ki, onlar Abid Qafarovdur, İlham Aslanovdur, Əvəz Zeynalıdır, Ələliyevdir, Polkovnik Elmir Məmmədovdur və s. adlarını bilmədiyim bu işdə əməyi olan, hal-hazırda həbsdə olan şəxslərin azadlığını tələb edirəm. Xahiş və tələbim odur ki, onlar azadlığa çıxsınlar, çünki onların heç bir günahı yoxdur. Haqsız olaraq həbsdə, hal-hazırda həbsdə, bizə görə həbsdədirlər. Ondan əlavə tələbim, mən Hüseynə Mehmanın da işgəncə o yerində görmüşəm, mənlə bərabər işgəncə bir bölükdə xidmət eləmişdi. Yalazad Elxan idi və digərlərinin ki, hal-hazırda zərərsəymiş şəxslərdən Neymət qardaşımız, Məhərrəmov Neymət də mənlə bir bölükdə xidmət eləmişdi. Biz ağır işgəncələr görmüşük. Neyməti də, onlar da mənim gözümün qabağında işgəncələr veriblər. Mən orada işgəncə prosesində Hikmət Əsanovun özünü, Babay Səmiddini, Mübariz General Mübariz Rzayevi, Qiyas Abbasovu, sonra hərbi hissəmizin Zampaldi Cavadov Anarı, hərbi hissə komandiri Teymur Məmmədovu. Yəni, bunların hamısı haqqında mən sizin haqqa məlumat vermişəm, amma çox təəssüf ki, hələ də onların mən həbsini görmürəm. Yəni, adı çəkilən şəxslər, əmri verən şəxslərdir. Yəni, əmri icra eləyənlər, bizə işgəncə verənlər, Qəhrəmanov Cabir idi, Başayev Sənan idi, sonra Tural Abdullayev var ki, o çəkilişlər, bizə işgəncə verənlər çəkilişlər aparırdı. O çəkilişləri, bilmirəm, hansı məqsədlərini aparırdı, amma o çəkilişlər onun çəkilişi vasitəsindən bu ictimaiyyətə məlumat verilir. Mən burada bizi tənqid edən, bizi üzr istəyirəm, təhqir edənlərə, bizi vətən xan kimi tanıdan bəzi o müxalifət rəhbərləri var ki, onların adlarını efirlərdə deyilir, onlara da sözüm budur ki, siz bizi hardan bilirdiniz ki, siz əksində qrupu məxfi sənəddir. O hardan bilirdiniz ki, siz bu işlərə bizim vətən xaini olduğumuzu, məhkəmə hökm vermədən heç bir şəxsə ona vətən xaini deyilə bilməz. Qanunu, prosedur bu tələb edir. Mən də qanundan əsaslanaraq onu deyirəm ki, mən hüququmdur, haqqımdır ki, mən zərər görmüşəm, mənim ailəm zərər görüb, mən 5 yaşında övladım, mən anadan olduğum günü görməmişəm. Sizin hərbi rütbəniz olur mu? Bəli, mən hərbi qulluqçu, müddətdən artıq hərbi qulluqçu kimi Çavuş rütbəsində, manqa komandiri vəzifəsində xidmət eləmişəm. Tərzər en sayılı hərbi hissənin 2-ci tabor 4-cü bölüyünün 3-cü tabor 1-ci manqası manqa komandiri. 1-ci tabor 3-cü manqasının manqa komandiri olmuşam. Şükür bəy, siz hərbi həbsdə olan zaman sizə işgəncələr verilirdi. Həbsdə xeyir, mən işgəncələr verildim. Amma ondan öncə? Ondan öncə o işgəncələr verildi Maruq Şabanda, 708 sayılı hərbi hissənin Aran qəsəbəsi deyilən yer var ki, orada. Neçə gün işgəncə görürüm? Mən 8 gün işgəncə görəndən sonra mənə üzr istəyirəm. Mənim anam həmən vaxtı diagnostika, Bərdə diagnostika mərkəzində əməliyyat olunurdu. Həmən vaxtı mənə dedilər ki, mən 8 gün amansız işgəncələr verildi, heç nəyə razılaşmırdım. Neçə dəfə apardılar, mən heç nəyə qol çəkmirdim. Axırda gətirdilər ki, həmən vaxtı mənim üzr istəyirəm. Ailəm, yəni yerdanı hamilə edir, ortamı deməyə ki, sənin hər dolaşın gətirir. Gətirəcək bura, başını itin oyunu anlasacaq, belə eləmək. Yəni, bura qol çəkməlisən.
qeyrətmən soruşturmadım. Mənim qabağıma gətirib bir ağbərək qoydular. Mən o ağbərəqə bol çəkdim. Amma mən işgəncələrə görə mən o şeylərə razılaşmamışam. Yəni siz də başa düşürsünüz. Top verdilər bütün üzr istəyirəm. İndi aldıq. Orada bəzi şeylər var ki, insanlara qadın xeylaqları var ki, mən adları o şeyləri çəkmək istəmirəm. Xahiş edirəm, gəl işgəncələrə danışmaq, çünki artıq analoq olmayan dünyada işgəncələr. Bir insanlar işgəncələr öldürmək nə deməkdir? 4 gün öldürmək nə deməkdir? Onu yaşatmasın deyə, mən istəmirəm, mən onu sual verəsin. Ancaq müraciətin eləsin, istəyi nədir, nə üçün gəlir? Mənim istəyim, müraciətim odur ki, mənlə bərabər o işgəncələrdə biz sağ qalmışıq, amma mən bizi Allah Allah sağ saxlayıb ki, biz haqqın yanında olaq, şəhid qardaşlarımıza, o işgəncələrdə şəhid edilən, işgəncə görüb əzabla, min bir əzabla öldürülən qardaşlarımıza şəhidliyin verilməsi, haqqın yanında olanların haqqın yanında olmasını, mənə qarşı törədilən bu haqsızlığın məhkəmə prosesi vaxtı haqsızlıq elə edilməsi, mən o kompensasiyaları almağa təmin edilməsinə mən köməklik göstərilsin və əsil qatillər, Hikmət Həsənov kimi, Xanlar Vəliyev kimi və s. bu işdə əsas icraçı şəxslər var ki, onların əmri ilə icra olunur ki, bu işdən onların cəza almasını mən istəmirəm ki, bizim tərdər kişi ilə, tərdər qətliyamı ilə bağlı kimlərisə günahsız yerə adı olsun ki, kimlərisə həbs olunur deyə həbs edilsin. Haqq ədalətlə. Yəni, mən yalan yerə gedib, tanımadım, nə bir insanın üzünə durub deyə bilərəm ki, bu insan bu işi maaş işgəncə verirdi, məni böyürdü. Görmədiyim şəxsi mən deyə bilmərəm. Sizinlə qrupu da bunu bilir. Mənim də xahişim, tələbim odur ki, sizinlə qrupu mən şahidi oldum ki, mən heç inanılmaz bir faktlar rastlaşım ki, sizinlə qrupunda mən Azərbaycanda inanmırdım ki, qanunlu sizinlə qrupu gedir. Olar, nə baxsa, amma bunu Qasım Məlum sübut elədi ki, Azərbaycanda həqiqətən sizinlə qrupu var. Müstəntiqlər qanunlu şəkildə, müstəqil şəkildə icra edirlər. Bizləri heç bir səbəb olmadan, sakitcənə, hüquqlarımızı izah edərək bizə başa salırlar ki, bunu sən istəsən deyə, istəsən demə. Sizin məlumatınız var mı? Bu işdə ən yüksək rütbəli həbs olunan kimdir? Ən yüksək həbs olunan rütbəli şəxs bir dəqiqə polkovnik leytenant deyilə tərtərşinəm. Amma belə tərtərşinlə bağlı mən bildiyimə görə bu Beyləqanda korpusun zampal duran Bəkir Orucov həbs olunubdur. Generaldır. Amma Bəkir Orucovu nə tərtərşin də görməmişəm. Yəni düzün demək lazımdır. O maaş fərqi Beyləqanda olur. Beyləqanda olur, maaş fərqi da olur. Mən o işlərdə Beyləqanda xidmət eləmədiyimə görə bu işlərlə məlumatım yoxdur. Amma eşitmişəm ki, mən də eşitmişəm. Yəni bizim işimizlə bağlı bizim adını çəkdiyimiz. Ən böyük hal-hazırda bəli, general Bəkir nədir? Bəkir Orucov. Demirəm mən, vətəndar günüm gələrsə, mən vətənimdən ötürü canımı verməyə